neler ilerlemeye, neler? Kompot, pomidor, xiyar, salatlar, mürəbbələr, zoğal mürəbbələr, bal mürəbbələr, iskili, kompotlar. Tabi deyək ki, mənim padvamda 930 neçədənsə çox barınka tutmalarım, mürəbbələrim, kompotlarım var. İndi mən hapı kış başlayana ki, mən narza, zırt, zırt, oradan, buradan çarptıra, minə çarptıracam. Durdum yine, az özümüzü yırıq, satırıq. Demə göz deyəcək, əş neyimə göz deyər, neyim milyoner deyiləm, mən onlarda nə zulüm çəkiləmək, inansan Allahın adaklıcım. Tabi əlimin zəhmətini, hapı bax, əlimin əziyyətini eləyirəm. Məni göz nəfis tutmay bala, ay oğul. Məni yeni göz nəfis tutasdı. Ev alıqsan bak, səni evinizdə həssət qalasan, heç sağ bir evə yapışmayasan ya Rəbbi, heç şad yaşamayasan, bu səni sifətlə, mədəniyyətsiz alçaq. Ev girsin gözünün bəbəklərinə ya Rəbbi. Evin oddansın, yansın yapışsın. Heç sağ bir dənə çöp çarda bilməyəsən. Yatan vaxtı sən qarışıq yalnızın evin. Haa, Bakıdan villa almışam 5 dənə. Tüpürüm sənin sıfatına. Görsən əsəblənirəm, mən əsəbli adamam, mən sənətkar adamam, mən əsəbləşikim olmaz. Sən afyorsan. Sən görürsün ki, olsa mən abi evimi düzəldirim, remont edirəm. Görürsün, mənim imkanım yoxdur Aybala. Mahunu su aldı versən. Yəni sağını deyən adamı da boynu yerə soxum, səni öz boynu da yerə soxum, ikinizin də boynu birdən yerə soxum. Mən haradadır pulumu ev almağa Bakıda, özü Bakıda. Sənə qoyunsan, mən Bakıda evim olsa, gedib oteldə qalaram mı? Nə işim var oteldə? Daha evimdə qalaram da. Dəzmaqları mənə dostum gəzdirir. Gülüm, heyvan qarnından çıxan, it qızı it. Tübrim sənin sifətinə, heç şad gün görməyəsən, səni görüm, bir ərdə fərağat dayanmayasan. 5 dənə kişiyə gələsən, 5-i də sənin it balası kimi çıxsın. Heyvanın qızı heyvan, it qızı it. Pul girsin sənin gözünə. Ya Rəbbim, səni bir varlı kişiyə gələsən, elə həvəsli həvəsli gələsən, sən ərə gedən günü kişi bankrot olsun. Zulüm içində yaşayasan, ya Rəbbim, səni. Heyvan qızı heyvan, bəs də sən ki məni çırlattın da. İt balası it. Səni görün, elə şadlıqdan, sevinə sevinə varı kişi, kişinin rancora bir maşını olsun. İlahi ya Rəbbim, kişinin villalar olsun. Sən ərə gedən günü, sən ərə gedən günü, hər şeyini itirsin, hər şeyini. Bankrot olsun, öl belə. Bitki çörəyə möhtac qalın, get. İt balası it. Görsən iş görürəm mən, mən səbləşdirmə olmaz ha. Mən sizi bildiyimiz çuşka müşkalardan deyiləm. Mən sənətkar adamam. Mən sənətkar adamam. Mən əsəbləşdirmə olmaz. Kırgın eliyelim.